doğulmağımız və ölməyimiz Allahın əlindədir. Verilən ömrün öhdəsindən gəlmək isə öz əlimizdə. Bernard Shaw deyib ki, bir yolun çətinlikləri yoxdursa, o yol səni heç yerə apara bilməz. Mənim çaparlıq həvəsim də buna bənziyir. Çətinlikləri, qəzaları olan bir sevgidir, amma bu bağlılığın geri dönüşü yoxdur. Axşam nöqtə az xəbər verir ki, bu sözləri ötən gün atdan yıxılaraq xəsarət alan nəğməkar şair Cəlal Qurbanov sosial şəbəkədə yazıb. O, yıxıldığı atla fotosunu paylaşaraq bunları qeyd edib. Heyvanlar insanın ən etibarlı dostudur. Büdrəsəm də, yıxılsam da, dura bilməsəm də, onlara həmişə dost olacağım. Bu, Qarabağın havasına, suyuna öyrəşmiş, adına xallı dediyim həmin atdır. Mənim kimi yerində dayana bilmir, macera sevir. Ayağı qum boşluğuna düşüb yıxılan atımızın vəziyyəti yaxşıdır. İtlər də bizə heç bir zaman təhlükə yaratmayıb. Onlar sadəcə bizim yaratdığımız həyəcana qoşulub bələdçilik etmək istədilər. Bəlkə sınaqlar ətrafını daha yaxşı tanımaq, etdiklərinin hesabatını görmək üçündür. Və mən sayənizdə illərimin hesabatını bir gündə verdim. Xəbəri eşidib xəstəxanaya tələsənlər, içəri buraxılmayacağını bilə-bilə istidə məndən xəbər gözləyənlər, bir ailə olduğumuz şəhid yaxınları, məni ayaq üstə saxlayan sizin dualarınızdır. Siz mənim ən böyük qazancım oldunuz. Bu həyatı boşuna yaşamadığıma əmin oldum. Hər zaman yanımda olan dostlarım, doğmalarım, şəhidlərin yadigarı olan balalarım, mənə sevginin, diqqətin də bumerang olaraq qayıtdığını sübut etdiniz. İndi tez ayağa qalxıb özümə missiya seçdiyim yolumu davam etdirmək arzusundayam. Mənə dəyər verən hər kəsə yaxşı ki, varımsınız deyirəm. İki gün ərzində məni şəxsən tanımayan insanların da dəstək və dualarını hiss etdim. Xoş niyyətli insanlara, başqalarının problemlərinə həssaslıqla yanaşan, layiqeyd olmayan, sağlamlıq arzulayan hər kəsə ürəkdən minnətdaram. Allah hər birinizi təhlükələrdən, bədbəxt hadisələrdən qorusun. Qeyd edək ki, Cəlal Qurbanov bugün saytımıza açıqlamasında səhhətinin yaxşı olduğunu və palataya köçürüldüyünü bildirib.